Salam, hər vaxtınız xeyirli olsun dəyərli müəllimlər və müəllim olmağa hazırlaşan namizədlər. Bu gün sizlərə iyun ayında açılacaq təkrar marafonu qruplarımız haqqında məlumat verəcəm. Qruplarımız əsasən müəllimlərin işə qəbulu imtahanına hazırlaşan müəllim namizədlər üçün nəzərdə tutulub. Qruplara nələr daxildir? Siz həftədə hər gün olmaqla sıfırdan və sürətli proqramla MİQ imtahanına kimi tam şəkildə materiallarla, izahlarla və sorğu-sualla təmin olunacaqsınız. Həftədə 3 dəfə, yəni həftənin 3 günü Google Meet proqramı vasitəsilə hər bir iştirakçı tək-tək sual-cavab olunacaq ki, bu da möhkəmləndirməyə gətirib çıxarır. Həftənin 4 günü virtual test toplusu və time test toplusunun təhlili YouTube yayında sizlərlə birlikdə təhlil olunacaq və səhvlərinizə aydınlıq gətiriləcək. Bu da daha çox test işləmə, daha çox ümumi sınaq işləmə bacarıqlarınızı inkişaf etdirəcək. İyun ayının 1-dən etibarən ta qəbul müddətinə qədər hər gün ümumi, yəni qəbul sınaqları ardınca izahları ilə təmin olunacaqsınız. Bundan əlavə dərsin, yəni hər bir dərsin əlavə PDF-i, kayıtları və həmçinin bizim kurikulum virtual test toplumumuzla bizim tərəfimizdən təmin olunacaqsınız. Sizlərə bu şəraitləri yaratdıq və bu şəraitlərin hamısı cəmi bir dəfə ödənişlə imtahana qədər tam dəstəklə təmin olunacaqsınız. Əlavə suallarınız, dərslərin günü və digər qrafiklə bağlı öyrənmək üçün aşağıda qeyd olunan nömrənin WhatsApp-na yazmanız kifayətdir.